Deməli, teatr xadimlərimiz qalma-qala başlayıblar. Məhz ötən həftədə çox insan bundan danışırdı. O müzakirə hələ də davam edir. Səbəblər nədir? Nəyi bölüşdürə bilmirik? Teatr xadimlər ittifaqının sədri ümumiyyətlə çıxışını mən məsləhət görərdim ki, kimə yazdırıbsa onu oxuyaydı. Bir neçə gündür ki, Azərbaycan Teatr Xadimləri İttifaqı ətrafında qalmaqal səngimək bilmir. Təşkilatın 14-cü konferansını yarımçıq tərk edən xalq artisti Afaq Bəşir qızı sədr Azərpaşa Nemətovun fəaliyyətini sərt tənqid edib və onu istifaya çağırıb. Teatr Xadimləri İttifaqı film göstərib təsirli musiqilər salmaqla deyil. Teatr Xadimləri İttifaqı tamamilə başqa bir şey deməkdir. Bunu vaxtında kişilər yaradıb, onu o ittifaqı qoyublar. İndi isə o kişilərin əvəzinə o işi görənlərə mən deyirəm ki, sizə ağır olsun. Afaq Bəşir qızı deyir ki, hazırda Teatr Xadimləri İttifaqının konsepsiyası yoxdur. Cəmiyyətlə ayaqlaşmır. Onların nəyə xidmət etdiyi məlum deyil. Hani o sənətkar texləri biz gedib Gürcüstandan 20 manata ayaqqabı alıb gətirib teatrda səhnədə aksiyonun ayağına giydiririk. Hani bizim gözəl pinəçilərimiz, hani bizim gözəl qrim ustalarımız, hani torpaq sahələri, hani kişilərin qoyub getdiyi miras, hani o büdcəmizdə olan böyük pullar. Bu çıxışlar sonrası bir çox teatr xadimlər də ittifaqdan narazılığını dilə gətiriblər. Konfransa buraxılmayan əməkdar artist Elnur Kərimov təşkilatın sıralarını tərk etdiyini açıqlayıb. Teatr Xadimləri İttifaqı Gənc Tamaşaçılar Teatrına gəlib baxmır tamaşalarına. Və bizim fəaliyyətimiz beləliklə illər ötür və fəaliyyətsiz qalırıq. Heç bir diqqət yox, heç bir qayğı yox. Məliyyə Nazirliyi bəli, diqqətdə saxlayır, gəlir, baxır. Bəs Teatr Xadimləri İttifaqı nə üçün fəaliyyət göstərir? Afaq Bəşir qızı istəyib ki, gəlsin bu zadı dəyişsin ab-havanı ki, yəni obyektiv seçki keçirir çünki və nəhayət bu ittifaqlar, bu təşkilatlar, bu strukturlar artıq şəxsi adamlara yox, xalqa, dövlətə xidmət eləsin. Məsələ ilə bağlı qarşı tərəfin, Teatr Xadimləri İttifaqının mövqeyini öyrənmək cəhdlərimiz baş tutmadı. İttifaqın binasında suallarımızı cavablandıracaq. Hətta sonradan gün ərzində telefon zənglərini cavablandıran şəxs tapılmadı. Teatr Xadimləri İttifaqının yeni, köhnə sədri Azərpaşa Nemətov isə bu mövzuda danışmaq istəmədiyini və mediaya heç bir açıqlama verməyəcəyini bildirib. Mədəniyyət Nazirliyinin mövqeyi isə qalmaqala qarışmamaq yönündədir. Nazirliyin sözcüsü İntiqam Hümmətov bildirdi ki, Teatr Xadimləri İttifaqı Nazirliyin balansında deyil, müstəqil qurum kimi fəaliyyət göstərir və onların fəaliyyətinə qarışa bilməzlər. Mədəniyyət Nazirliyi Teatr Xadimləri İttifaqının 14-cü konfransında qonaq qismində iştirak edib.